Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi üzərinə düşən vəzifələrinin icrası, o cümlədən əhalinin və ərazilərin təbii və texnogen xarakterli fövqəladə hallardan qorunması istiqamətində fəaliyyətini davam etdirir. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Nazirliyin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında nazirliyin adiyyatı qurumları tərəfindən ötən sutka ərzində 99 yanğına çıxış və 12 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilasetmə əməliyyatları həyata keçirilib. Görülmüş təcili və təxirəsi alınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ötən sutka ərzində 4-ü az yaşlı olmaqla 15 nəfər, o cümlədən dənizdə çimərkən batma təhlükəsi olan biri az yaşlı olmaqla 4 nəfər xilas edilib.